Bugün baxırıq məhlullar mövzusuna. Deyirik ki, ümumiyyətlə məhlul həll olunan maddədən və həlledicidən ibarət olan bir cinsli homogen sistemdir. Niyə görə homogen sistem deyirik? Çünki məhlul suda həll olan maddələrin su ilə qarışığı zamanı yaranır. Yəni suda həll olmayan maddələrin su ilə qarışığı zamanı məhlul əmələ gəlmir. Məhlul yalnız suda həll olan maddələrin su ilə belə deyək də reaksiyası zamanı, qarışığı zamanı əmələ gəlir. Ona görə biz məhlula homogen sistem deyirik. Yəni eyni cinsli qarışıqlar homogen qarışıqlar məhlul adlana bilər. Məhlul həll olunan maddədən və həlledicidən ibarətdir. Həll olunan maddə kimi əsasən duz, həlledici kimi isə sudan spirt götürə bilərik. Həll olunan maddənin miqdarına görə məhlulları 3 yerə bölürük. Doymamış, doymuş və ifrat doymuş məhlullar. Doymamış məhlul odur ki, sabit temperaturda həll olunan maddənin yenidən həll ola biləcəyi məhlul. Yəni, deməli, bu doymayıb ki, yenidən həll ola bilir. Doymuş məhlulda artıq yenidən həll ola bilmir, çünki artıq doyub. Bir də ifrat doymuş məhlul var. İfrat doymuş məhlulda artıq, belə deyək də, məsəl üçün, məhlulun müəyyən bir doyma həddi var, artıq o doyma həddində aşıb. Bu artıq ifrat doymuş məhlul hesab olunur. İndi gəlirik maddənin həll olma qabiliyyətinə. Maddənin həll olma qabiliyyəti həll olma əmsalına xarakterizə olunur. Həll olma əmsalı deyirik ki, 1 litr, yəni 1000 milli həlledicisdə həll olan maddənin qramlarla ifadəsidir və vahidimiz qram bölünsün litrdir. KH bərabərdir mx bölünsün m su vurulsun 1000 düsturumuzdur. Ümumiyyətlə bizdə məhlulun kütləsi bərabərdir. Bayaq dedik ki, su ilə duzun kütləsinə. Yəni m su üstə gəlsin mx-ə. M su suyun kütləsidir, mx də duzun kütləsidir. İndi fikir verək. Ümumiyyətlə, həll olma əmsalı doymuş məhlullar arasında hesablanır. Və bizdə ümumiyyətlə KH 200 nə deməkdir? KH 200 odur ki, 1000 milli suda, yəni həllicidə 200 qram maddə həll olur. Və yaxud da KH 500 nə deməkdir? KH 500 odur ki, suyun 1000 olanda, yəni 1000 milli həllicidə 500 qram duz həll olacaq. Artıq bizdən burada M məhlulu istəsə 1000-dən 500-ün cəmi 1500 götürəcəyik. Yəni bəzi məsələlərdə bu tip getmək lazımdır. Davam edirik. Gəlin buradakı çalışmalara baxaq. Məsələn, birinci çalışmada deyir ki, müəyyən temperaturda 160 qram suda 40 qram duz həll olur. Deməli, suyumuzun kütləsi 160-dır. 40 qram duz həll olursa, duzumuzun kütləsi də 40-dır. Bizdən KH istəyir. KH bərabərdir mx bölünsün, m su vurulsun 1000 düsturundan. Mx-im 40-dır, m su 160-dır. 1000-ə vuranda bu da yəqin ki 250 qram bölünsün litre edəcək. Aşağıdakına baxın. Müəyyən temperaturda deyir, həll olma əmsalı 250 qram bölünsün litre. Deməli, KH-ımız 250-dir. Duzun 75 qramında. Deməli, duzumuz 75 qramdır. Bizdən baxın, M məhlulu istəyir. O zaman yuxarıdakı düsturdan mən gəlib hamısını yerinə qoyub suyu tapa bilərəm. O zaman yazıram 250 bərabərdir. Duzumun kütləsi 75 bölünsün m su vurulsun 1000-ə. Bunlar ixtisar getsə burada m suyu taparıq 300 qram. Amma məndən m suyunu istəmir. Məndən doymuş məhlul deyir, məhlulun kütləsi. O zaman m məhlul bərabərdir. Mx üstə gəlsin m su deyildimi? Duzumun kütləsi 75-dir. Suyun kütləsini 300 tapdım. O zaman məhlulumun kütləsi 375 qram olmuş olacaq. Deyirik ki, suda yaxşı həll olan maddələrin doymuş məhlulları qatı olur. Suda az həll olan maddələrin də doymuş məhlulları duru olmuş olur. Ümumiyyətlə, suda yaxşı həll olmayanlar, yəni az həll olanlar və yaxud pis həll olanlar çöküntülər adlanır. Bunların xüsusi qeydləri var, onları inşallah göndərəcəm. Deyirik ki, hər maddənin ayrılıqda həll olma qabiliyyəti var. Məsələn, duzla şəkərin həll olma qabiliyyətləri eyni ola bilməz və bu həll olma qabiliyyətləri müxtəlif amillərdən asılı olaraq dəyişə bilir. Əsasən götürürük təzyiqdən temperatur. Deyirik ki, bərk halında maddələrdə temperatur artanda həll olma da artır, temperatur azalanda həll olma da azalır. Yəni, qısacası bərk halında maddələrdə temperaturdan həll olma düz mütənasib asılıdır. Lakin qaz halında maddələrdə temperaturdan həll olma tərs mütənasib asılıdır. Yəni, qazlarda temperaturu artıranda qaz halında maddələrin həll olması azalmış olur, azaldanda artacaq. Təzyiq isə qazlara məxsus bir şey olduğu üçün təzyiq artanda qazların həll olması artır, azalanda isə azalır. Bərk halında maddələr isə ümumiyyətlə təzyiq təsir etmir.
Yəni biz ümumiyyətlə həll olmanı belə deyək, temperatur və təzyiqdən asılılığını belə deyək, baxarkən ilk öncə maddənin aqreqat halına baxmalıyıq. Onun bərk və ya da qaz halında olmağını.